Amerika Birleşmiş Ştatları tədqiqatçıları dünyada artan piylənmə probleminin həlli ola biləcək bir araşdırma aparıb. Alimlər mədədə titriyərək toxluq hissi yaradan həb hazırlayıb. Dərmanın piylənmə ilə mübarizədə təsirli ola biləcəyi bildirilir. Massachusetts Texnologiya İnstitutundan bir qrup alim normal şəraitdə yeməkdən sonra ifraz olunan və toxluq hissi verən C-peptid, PYY və GLP-1 kimi hormonları tətikləyən həb hazırlamağa nail olub. Qrup tərkibində mikrovibrasiya mühərrikləri olan və mədədə titriyərək toxluq hissi yaradan titrəmə udulmaz bioelektronik stimulator adlı həbi heyvanlar üzərində sınaqdan keçirib. Həb verilən heyvanların digərlərindən 40% daha az yemək yediyi qənaətinə gəlinib. Mütəxəssislər araşdırmanın hələ erkən mərhələdə olduğunu ifadə edərək, daha çox elmi araşdırmalara ehtiyac olduğunu vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına görə dünyada 1 milyarddan çox artıq çəkidən əziyyət çəkən insan var. Dünya Piylənmə Federasiyasının dərc etdiyi məlumatlar göstərir ki, artıq çəki və piylənmə ilə mübarizə aparan insanların sayı 2035-ci ildə 4 milyardı keçə bilər.